Aman xanım, sənə at verirəm o getdiyin ziyarətə. Köməkli eləsən də mənim balama. Aman günüdür, ölüm ayağıyam. Anama deyim. Anama deyim. Balası gene. Dağlar eden gözleri güne. Ben ölürüm. Güle. Benim oğlumu boş deyin gelsin. Boşta gelsin sağ canım bu. Bu 85 yaşlı Erkinaz nənənin harayıdır. 2 il 3 aydır kəhəsdə olan və 4 il azadlıqdan məhrum edilmiş jurnalist Sabil Vəliyevin anası. Bu gün Ərkinaz nənə 2 il 3 aydır ki, öz cənnətindən uzaqda qalır. Amma ümidlidir, inanır, hesab edir ki, bu cənnətinə qovuşmağa yaxındır, layiqdir və buna görə oğlunun ərsini Prezident İlham Əliyevdən xahiş edir. İnanır ki, 1-ci vise Prezident Mehriban Əliyeva da onun səsini eşidəcək. Atası öldü, cinazasına girmədi. İndi də ana ölümcüldü. Davı ilə, dərmanla yaşayıram. Mən də İlham Əliyevdən müraciət edirəm ki, mənim oğlumu içərdən boşdasın, barı mənim meydimə, cinazama yaya dursun. Mən Allah sənin o bir oğlunu saxlasın. Min butaq eləsin. Bala, mənim oğlumu boşda gəlsin, mənim cinazama yaya dursun barı. Mənim cinazama yapışsın. Ölürəm, özü də bilirsiniz. Ürək apresiyam mən. Mən qəhrəman anıyam. Maa Heydər Əliyev verib uzadı. Heç kəs verməyib. O, sən də medalı. Medalı. Sən də onun oğlusan. Onun yerin davam eləmişsən. Maa köməkli elin. Elə Habib Vəliyevin ailə üzvləri də buna inanır. Nələr oldu, nələr baş verdi, bu artıq keçmişdir. Amma dəyişməyən budur ki, Habib Vəliyev hər zaman dövlətinə, hakimiyyətinə sadiq oldu. Bunu çəkinmədən dedi. Dövlətə, dövlətçiliyə yaxın olan insanların içərisində, yəni ki, daim dövlətimizə, dövlətçiliyə xidmət eləmişəm. Müharibə dövrlərindən tutmuş bu günə qədər həmişə haqqı müdafiə eləmişəm, haqqın tərəfində olmuşam. Azərbaycan dövləti monolit bir dövlətdir, onun təməlini Ulu Öndərimi Seydər Əliyev qoymuşdur və onu kərpic-kərpic sökmək istəyən şəxslərin öz təməlini biz sökə bilərik. Yəni, bunu həmişə biz bildirmişik. Ərkinaz nənə də keçmişi, Habil Vəliyevin Qarabağ savaşındakı iştirakını, hakimiyyətə inandığını yada salır. Oğlum gedirdi zada, adı nədir? Hərbiyə. Həbələ körpələ bacısının, qardaşının dəlini qaldırırdı ki, Heydər Əliyevə zat verin, səs verin, bala, bizim prezidentimizə səs verin. Həmən oğul içərdədir. İstər prezidentimiz, istər birinci vice prezidentimiz isə hər zaman analarda olan sevgilərini dünyaya belə göstəriblər. Qarabağ şəhidlərinin, əlilərinin, nurani anaların yanında olub, onların qayğısına qalıblar. Bugün həm də Qarabağlı ictimai olan Habil Vəliyevin anasının göz yaşları da dayandırılacaq. Buna inan, bir an belə olsa kəsilmir.